Yani futbolda, futbolda hər bir şey olur. Yani hər bir komanda da nitişə də eləyə bilər, hər bir şey eləmiş. Əsas odur ki, özümüzə gəldi, toparlandı. Bizə bu oyunda mütləq qələbə lazım. Onu da qazandıq. 2000-ci şəkəsində. İnşallah çalışacağız. Hələ onlara çox var hazırlaşmaq. Gündə 2 dəfə məşqlər edəcəyik, fiziki hazırlığımızı keçəcəyik, yaxşı keçəcəyik. Mən çalışacağız ki, Azərbaycan xalqını sevindirək. Lüksemburqda məğlub edə bilməyən millidən 3 xal gözləmə dəyərmi? Əlbəttə, niyə dəyərməyəm? Gərək hamı inansın. Yox, futboldur, futbolda hər bir şey olur. Yəni Portuqaliya orada İrlandiya odurdu. Prosto biraz nəsə oldu, sonra Portuqaliya odurdu. Yəni qismətdir bu. İnşallah çalışacağız ki, Azərbaycan xalqını sevindirək. Yəqin özünə də inanırsan. Əlbəttə, yəni istərdim ki, milli komandada da qol vurum. İnşallah. Hədəfləmişsən ki, 3 oyunda desən olsa. Əlbəttə, inşallah Allahın köməyi ilə.